Türkiyədə yaşayan məşhur iş adamı Mübariz Mənsimov Azərbaycan hakimiyyətini sərt tənqid edib. İş adamı onun yanına gələn azərbaycanlı məmurun ona şüuraltı mesaj verdiyini və ölkədə yayılan rüşvətə yalana qarşı susmağını tələb edib. Bugün bir azərbaycanlı məmur yanıma gəlmişdi. Sözünün məğzi bu idi ki, rüşvəti yalanı görməyin, danışmayın. Yəni, görmə, duyma, danışma. Bugünə qədər olmayıb, ancaq bu yazdıqların sənə Azərbaycanda düşmən qazandıracaq. Mənsimov məmurun cavabını belə verib. Dedim ki, üzərimə topla gəlsəniz nə olacaq? Gülüb keçəcəm. Sözlərinə çox gülməklə bərabər bir şey anladım ki, Allah birisinin bəsarətini bağlayanda ancaq belə olur. Şərəfli həyat varkən sırf kristonu qorumaq naminə edilənlərə göz yumursansa, bu qorxaq həyatın yaşamağın nə mənası var? Mən 90-cı illərdə palməlini qurarkən də çox belələrinə rast gəldim. Onların gözü qorxa bilər, ancaq dənizçilərin fırtınadan qorxmaz. Biz qorxmadıq və bugün alnı açıq, üzü ağ millətimizin xidmətindəyik. Dünən nə demişiksə, bugün də eyni mövqədəyik. Dünən də açıq dənizlərdən, okeanlardan qorxmadıq, sabah da qorxmadan haqqı deməyə davam edəcəyik.